Salam hörmətli kanal izləyicilərim. Kanalımıza xoş gəlmişsiniz. Kanalımızı izləmək və bizə abunə olmağı unutmayın. Sabunçu rayonu Zabrat Məhəmmədli yolunda Gəncə təndirinə yaxınlığında 2 sot torpaq sahəsində yerləşən deməli 3 otaqlı həyət evi satışa çıxıb. Qoşa daşla tikilmişdir. Həyəti tamet daşla döşənib. Suyu, qazı, işığı var. Yolu asfaltlı evin qabağına kimi. Padvalı var. Kürsülüdür. Evi sizə təqdim edeyim. Həyətidir. Kalidor. Sağda mətbəx yerləşir. Solda bir otaq zal. Bir zal yerləşir. Başda solda bir yataq otağıdır. Ən böyük otaq bu otaqdır. Digər otaq bu otaqdır. Sənüzər evin içərisində yerləşir. Evin qiyməti 60 min azindir. Real alıcı indirim olunacaqdır. Təcili satılır. Evin sənədləri çıxarışdır. Evə də kupça düzəldə bilərik. Məhləsini sizə göstərim. Belə bir məhlədir. Təcili satılır. Real alıcı indirim olunacaq. Kanalımdan gələn müştəriyə İndirim edeceğim.